YouTube kanalımıza abone olun. Bir müddət öncə vətən müharibəsi zamanı itkin düşən şəhidimiz İxtiyar İlqaroğlunun nəşinin tapılması ilə bağlı məlumat vermişdik. Vətən müharibəsi zamanı silahdaşları ilə Azərbaycanın ərazi bütövlüyünün bərpası istiqamətində gedən döyüşlərdə iştirak edən İxtiyar İlqaroğlu döyüş tapşırıqlarını yerinə yetirən zaman şəhadətə yüksəlib. Azərbaycan ordusunun giziri İxtiyar Əliyev vətən müharibəsi zamanı ötən il oktyabrın 6-sında Ağdərə istiqamətində gedən döyüşlər zamanı itkin düşmüşdü. Şəhidin atası İlqar Əliyev Qazı açıqlamasında bildirib ki, bir ilə yaxındır oğlunun nəşinin axtarışları istiqamətində işlər gedirdi.